Bu videonu sən keç. Uğurlu olmaq istəyən ya övladının uğurunu görmək istəyən valideynlər baxsın ancaq. Çünki danışacaqlarım hər kəsə aid deyil. Bundan sonra Kanadaya İnteqrasiya Mentorluq Proqramının günləri azalır. Əvəzinə isə yeni yaratdığı mentorluq əlavə edilir. Yaşı 13-21 aralığında olan insanlar qoşulacaq. Bu bir klubdur. 3M klubu. Açıqlaması Mindset, Manifestation, Money. Sağlam gəncliyi yaradıram. Buna kim inanacaqsa nəticəsini görəcək. İnanmayanlar, skeptik yanaşanlar bu klubun uğurlu uşaqlarını görəndən sonra hər gün yazacaq ki, bizim kluba əlavə edilsin. Bax diqqətlə qulaq as. Gənc yaşından biznes düşüncəli olmaq, düşüncənin gücünü bilmək, özünə inamlı olmaq, pis vərdişlərdən uzaqlaşmaq, sağlam düşüncəli olmaq istəyənlər ancaq bu kluba qoşula bilər. Kluba başqa mentorlar da qoşulacaq. Biznes insanları, hər kəs gələcəkdə əlavə edəcəm. Klub böyüyəcək və bu klubun uğurlu məzunları öz sevdiyi sahədən, iş qurub, evdən pul almadan yaşayanda hamınız onlara həsəd aparacaqsınız. Daha çox videolar gələcək, indi amma vaxt itirmədən linkə keçid edin. 3M klubu haqda oxuyub kluba qoşulun. Həm də proqram ərzində nələr öyrənəcəksinizsə məlumat alın. Tezliklə başlayacaq. Özünü və gələcək nəsli uğurlu etmək üçün başlamalısan. Bu klub üzvləri çox uğurlu olacaq. Xarici dil öyrənmək istəsə öyrənəcək. Xarici çıxmaq istəsə çıxacaq. Özünə onlayn biznes yaratmaq istəsə yaradacaq. Bu insanlar heç nəyi bəhanə eləmədən beyinlərinə nə qoyublarsa ancaq onu əldə etməyə fokuslanacaqlar. Bu insanlar təhsilin yox, savadın vacib olduğunu biləcəklər. Videodakı mənfi rəylərə fikir vermə. Onlar özləri uğurlu ola bilməyəcəklərini qəbul ediblər. Amma sən geri dönüş edirsən. Özünə və övladına yatırım etməyə tərəddüd eləmə. Səni klubda gözləyirəm. Görüşənə dək.